Müsəlman aləmində deyil, bütün dünyada sülh və əminamanlığın bərpasına kömək edə bilər. Bu fikir Prezident İlham Əliyevin 2017-ci ili ölkədə İslam Həmbirəliyi ili elan etməsi ilə bağlı müvafiq sərəncamına uyğun olaraq Qafqaz Müsəlmanları İdarəsi, dini qurumlarla iş üzrə Dövlət Komitəsi, İranın İslam məzhəblərinin yaxınlaşdırılması Beynəlxalq Assosiasiyası, eləcə də Mədəniyyət və İslam Əlaqələri Təşkilatının birgə Tehranda reallaşdırdığı İslam Həmbirəliyi İran-Azərbaycan dostluğu imsalında mövzusunda konferansda səslənib. Prezident İlham Əliyevin İslam həmrəliyi ideyası olduqca əhəmiyyətlidir və müasir dünyanın bu həmrəliyə böyük ehtiyacı var. Bu fikir Tehranda keçirilən İslam həmrəliyi İran-Azərbaycan dostluğu timsalında mövzusunda konferansda səslənib. İranın İslam məzhəblərinin yaxınlaşdırılması Beynəlxalq Assosiasiyasının baş katibi Ayatullah Möhsün Əraki hazırki mürəkkəb tarixi mərhələdə İslam həmrəliyinin əhəmiyyətindən danışaraq İslamın insanları humanizmə, sülhə və əminamanlığa çağıran din olduğunu deyib. Bugün İslam aləminin həmrəliyə böyük ehtiyacı var və bu həmrəliyə nail olmaq üçün Azərbaycan prezidenti düşünülmüş addım ataraq 2017-ci ili İslam həmrəliyi ili elan edib. Azərbaycanla İranın həmrəliyi digər dövlətlər üçün nümunədir. İslam dünyasının həmrəliyi terrorçuluq və dini radikalizmin qarşısını ala bilər. Bu baxımdan İslam dünyasını həmrəyliyə dəvət edən konferans böyük əhəmiyyətə malikdir. İranla Azərbaycan arasında əlaqələrin inkişafı onu deməyə əsas verir ki, hər iki dövlət bu həmrəyliyə artıq nail olublar. Azərbaycanın dünyanın ən tolerant ölkələrindən biri olduğunu diqqətə çatdıran Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə bildirib ki, Prezident İlham Əliyev xalqın sülh və əminamanlıq içində yaşamasına xüsusi əhəmiyyət verir. Dövlət başçısı 2017-ci ili ölkədə İslam həmrəliyi elan edib. Bu il Bakıda İslam həmrəliyi oyunları keçirilib. Oyunlarda iştirak edən İslam ölkələri bütün dünyaya həmrəlik nümayiş etdiriblər. Azərbaycanın dövlət başçısı multikulturalizm ilinin ardınca 2017-ci ili də İslam həmrəyi ili elan edərək terror Qorçuluğa, milli və dini zəmində münaqişələrə həmrəyliklə qalib gəlmək ideyasını ortaya qoyub. İranın keçmiş xarici işlər naziri Məliç Hörmotdakı Azərbaycanda İslam dininə yüksək dəyər verilməsindən danışıb, bildirib ki, bugün İslam aləminin ən böyük ehtiyacı həmrəylikdir və Azərbaycan prezidentinin bu ideyası çox sevindiricidir. Bugün İslam aləminin ən böyük ehtiyacı həmrəylikdir və Azərbaycan prezidentinin bu ideyası çox sevindiricidir. Həmrəyliyə nail olmaq, sülhün və əmnamanlığın bərpasına nail olmaq deməkdir. Bu səbəbdən də Azərbaycan dövlətinin başçısının bu qərarı və attığı real addımlar yüksək qiymətləndirilməlidir. İranla Azərbaycan yaxın qonşu, dost və qardaş ölkələrdir. Xalqlarımızın eyni dinə, tarixə və adət-ənənələri malik olması əlaqələrimizin inkişafına təkan verir. Dövlətlərimiz arasındakı münasibətlərin təhlili göstərir ki, İranla Azərbaycan artıq həmrəyliyə nail olublar. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı isə qeyd edib ki, Azərbaycanda tarixən etnik və dini icmalar arasında möhkəm dözümlülük və dostluq əlaqələri mövcud olub. Milli, irqi və dini zəmində heç bir ayrı seçkilik baş verməyib. Ermənistan işğalçılı siyasətindən danışan komitə sədri erməni vandalizmi barədə toplantı iştirakçılarına məlumat verib, bildirib ki, Ermənistan işğal etdiyi torpaqlarımızda əcdadlarımızın qəbirlərini, məscidlərimizi, tarixi mədəni irsimizi dağıdıb. Milli Məclisin Azərbaycan-İran parlamentlərarası işçi qrupunun sədri müavini İbrahimov iki ölkə arasında əlaqələrin yüksək səviyyə çatmasına ümumilli lider Heydər Əliyevin böyük rolunu xatırladıb. Azərbaycanın Rusiyadakı səfiri, UNESCO-nun baş direktoru vəzifəsinə namizəd Polad Bülbüloğlu belə konfranslarının faydasından danışaraq bildirib ki, xalqlarımızı eyni dinə mənsubluğu hər iki dövlətin beynəlxalq arenada həmrəylik nümayiş etdirmələrini və nümunə göstərmələrini əsaslandırır. Milli Məclisin deputatı Hikmət Məmmədov isə təbliğat məsələlərində informasiyanın rolunu qeyd edib. Digər çıxış edənlər İslam həmrəyliyinin mühüm əhəmiyyətinə söz açaraq bu dinin bütünlükdə dünyada sülh və əmin-amanlığın bərpasına kömək edə biləcəyini vurğulayıblar. Südabə Cahangirli, Oqtay Qasımov xəbərlər. Transadriatik qaz boru kəmə